Aleykum assalam rahmetullahi berekatuhu. Deməli, qardaş, mənim bir neçə sualım var. Mümkünsə cavab verərdiniz. Deməli, bəziləri bizlərə Hizbi Ümumiyyə deyən qardaşlardan bəziləri salam verir, bəziləri vermir. Bizim onlara qarşı münasibətimiz necə olmalıdır? Biz onlara salam verəndə və ya aramız islah olsun deyəndə bəzi qardaşlar deyir ki, siz yaltaqlanırsınız. Bu nə dərəcədə düzgündür? Əvvəla qardaşım, yəni biz dəfələrlə söyləmişik və bu fitnə başlayandan artıq 4-cü ilə keçir. Yəni başlayandan bu günə qədər bizim dediyimiz söz və insanları çağırdığımız, yönəltdiyimiz Allahın izniylə yol odur ki, biz demişik və deyirik də və yenə deyəcəyik də o qardaşlarla əlaqəni kəsmək olmaz, onlarla sərt davranmaq olmaz və onlara deyilən xəbərlərə, məlumatlara görə, yəni bu cür davranırlar, bu cür sərt davranırlar və təbii ki, onlar da əgər haqqı axtarsalar və hər iki tərəfə qulaq assalar və dəlillərə baxsalar və bidətçinin təyin olunması barədə, bidətçinin isbat olunması barədə Quran və sünnəyə müraciət etsələr və oradan dəlilləri toplasalar, sələfin həyatından, sələfin mənhəcindən, təbii ki, hər bir kəsə haqq bəyan olar. Amma bəziləri isə müəyyən bir qism insanları hansısa bir tərəfə qulaq asmağa maneə törədir, qulaq asmayın, dinləməyin və s. Amma aralarında qulaq asanlar da var, dinləyənlər də var. Təbii ki, insanlarla haqq arasında bir maneə qoyulub və qulaq asmayın, onları dinləməyin və s. Və beləliklə onların dinlədikləri məlumat bir tərəflidir və əks tərəfi tamamilə dinləmirlər və bu baxımdan da dinlədikləri tərəfdən də bu radikallıq ortaya çıxır, sərtliyi ortaya çıxır və radikal mövqe göstərirlər, sərt mövqe göstərirlər. Bu da ki, təbii ki, əhlüsünnə arasında ciddi ixtilafa gətirib çıxarır. Ona görə o qardaşlar ki, hətta sizə salam vermirlərsə də Hizbi Mumeyyə deyirlər və təbii ki, cahillikdən dolayı deyirlər. Çünki onların əlində nə dəlil, nə sübut var. Yəni hətta onlardan iddia olunan tərəfin belə aşağı-aşağı dəlil sübutu, yəni kifayət qədər deyil. Yəni ittiham olunan tərəf barədə onların demək olar ki, əsaslı bir, təfsilatlı bir dəlil sübutları yoxdur ki, yəni ittiham elədiklərini əsaslandırsınlar və s. Ona görə biz o qardaşlar şanslılar ki, bu barədə kor-korana gedirlər, yəni nə deyilirsə onların arxasına gedirlər. Yəni biz onları təbii ki, bu məsələdə cahil hesab edirik və biz onları qardaşlıq sıralarından uzaqlaşdırmamışıq və qardaşlığından çıxartmamışıq. Və biz də salam aleykum da veririk və onların acılarına da, sevinclərinə şərik olduq. İmkan daxilində onların xəstələrini ziyarət edirik. İmkan daxilində onların canlarında iştirak edirik. Çağırsalar toylarına da gedərik, əqiqələrinə də gedərik. Yəni onlar bizim qardaşlarımızdır və düşdükləri bu vəziyyəti biz tam olaraq anlayırıq, başa düşürük və hansı qardaşlar ki, Mumeyi deyir, Hizbi deyir və onlara qarşı sərt olmaq düzgün deyil. Yenə deyirəm, bir var ki, onların təbliğat edən insanlar, bir də var ki, adi sıravi insanlar ki, yalnız mücərrəd sözün arxasında gedirlər, heç bir dəlilə filan ittiba eləmirlər. Yəni onlar sadəcə kör-köranə təqlidlədirlər və ona görə onlar bizim qardaşlarımızdır və onlarla da əlaqəni, ünsiyyəti korlamaq lazım deyil. Onlara qarşı onların olduğu kimi sərt olmaq lazım deyil, radikal olmaq lazım deyil. Çünki həqiqətən də adam qıraqdan baxanda və görürsən ki, Hizbi Mumi dedikləri məsələ həmən insanların özündə cəmləşir. Çünki onlar sələflərə qarşı radikal, sərt mövqedədirlər. Amma xalis bidətçilər olan, hətta belə sufi olan, naxşibəndi olan, ondan sonra və ya da ki, murciə fikirli olsun
və yaxud da ki, Rafizi və digər firqələrdən görürsən ki, onlarla elə xoş, elə gözəl davranırlar ki, sanki elə bil ki, qarşısındakı insan, yəni sələf əqidəsindədir və yaxud da sələf mənhecindədir. Hər bir halda, yəni o qardaşlar ki, deyir ki, onlara qarşı mülayim eləmək, mülayim olmaq yaltaqlıqdır, o qardaş səhv deyir. Yəni bu düzgün fikir deyil. Onlar bizim qardaşlarımızdır, əzizlərimizdir. Onların hər birinin hidayət olunmasında, bu sələf mənhecində sabit qalmasında demək olar ki, bütün tələbələrin kifayət qədər əziyyəti var və dəfələrlə də baş vermiş xavar fitnəsindən, təkfir fitnəsindən, murciə məsələlərindən və digər ixtilafı məsələlərdə biz onların yanında olmuşuq, onlara sələfin əqidəsini, mənhecini bəyan eləmişik və kifayət qədər də onların sabit qalmasında aləmlərin Rəbbi olan Allah Subhanahu Taala şahiddir ki, tələblərin kifayət qədər burada zəhməti olub. Və ona görə qardaşlar, yəni öz müsəlman qardaşına, yəni aldadılmış qardaşına qarşı mülayim olmaq bu yaltaqlıq demək deyil. Əksinə olaraq onlarla münasibət qurmaq, onların halına şərik olmaq, dərdinə şərik olmaq və onların haqlarını ödəmək, yəni bir müsəlmanın müsəlman qardaşı üzərində olan haqlarından biridir. Yəni elə olmaq lazım deyil ki, yəni qəlbində ona qarşı kin olsun, nifrət olsun, yox o mənə salam verir, mən də ona salam verməyəcəm. Yəni o vermir, o onun dərdidir. Axı sənin dərdin o deyil axı. Yəni o radikaldır, o onun problemidir. O onun kimin arxasından getdiyi insanın bu radikal mənhecidir, radikal bu təbliğatıdır. Amma biz o yolun yolcuları deyilik. Biz insanlar əksinə olaraq sələfləri birliyə, bir əqidəyə, bir mənhecə çağırırıq. Onlar Əhlüsünnə mənhecindən kənara çıxmamağa dəvət edir ki, daimən Əhlüsünnə mənhecində olsunlar, Əhlüsünnə etiqadında olsunlar, Əhlüsünnənin yolunda olsunlar və hər bir məsələdə biz Əhlüsünnənin mənhecini insanlara açıqlamışıq, bəyan eləmişik və bu barədə çox danışmağa ehtiyac yoxdur. Yəni ittiham olunan bütün tələbələrin bu barədə istər sosial şəbəkələrdə hər bir sosial şəbəkələrin hər bir tərəfində, hər bir qismində tələblərin bu ayda kifayət qədər yəni dərslər var. Yəni, aqil insan qulaq asar və görər ki, bəli, ittiham etdikləri tam yanlışdır, tam xatadır. Hətta bunu o yolda olan qardaşların əksəriyyəti də bilir. Amma nədənsə hələ də özlərini o tərəfdə mövqe göstərirlər. Yəni, bu aydın deyil. Amma özləri də çox gözəl bilir ki, biz onlara hansı əqidəni, hansı mənhəci aşılamışıq, başa salmışıq, təbliğat aparmışıq. Hər bir halda qardaşlar, yəni qardaşlara qarşı, yəni hizbi humay deyən qardaşlara qarşı sərt olmaq lazım deyil. Onlar bizim qardaşlarımızdır, əzizlərimizdir və onlar da bizlərdən biri də eyni əqidənin, eyni mənhəcin insanlarıyıq. Sadəcə müəyyən bir fitnə onlara bu şübhəni atıb və Allahın izni Allah Subhanahu taala ki, Allah Subhanahu tezliklə haqqı haqq kimi göstərsin və biz onu etdib eləməyə nəsib eləsin və batili batili kimi göstərsin, ondan qorumamıza müvəffəq eləsin.